Beysin Efrində qadın çağı verilişidir. Sizlə bağlı problemləriniz olurmu? Mən gərək gedim yoxlatdırım gözümü. Heç kəs bilmir ki, o görür, görmür. Yuxudan duran gözlərim yanır. Artıq orada millimetr söhbətlər var. Heç kim mənə gecə vaxtı zəng eləməz. Bu mənim təbiətimə uyğun bir şeydir. İnsan yuxusunu almalıdır. Problemi sevmək lazım. 2 saat da yatsam telefonsuz yatmalıyım. Hər hansı bir yaş dönəmində mütləq göz həkiminə getməlisiniz. Qadın çağı sabah saat 11:00-da Space-də.